Onun damında gizlen sen ben görmedim. Mən Kərimova Arifə İsmayıllı rayonunun Molla Saxlı kəndində 30 ilə yaxın bir müddətdə göstərilən tək otaqlı şəraitsiz evdə 3 uşaq böyütmüşəm. Yoldaşım Kərimov, əlövsət onkoloji xəstədir. Hal-hazırda işləmir, təqaüd almır, övlətlərin iqtisad sahibi deyirlər, fəhlədikdən başqa əllərindən bir iş gəlir. Şəraitsizlik, işsizlik bizi təngə gətirib. Kömək üçün döymədiyim məmur qapısı qalmalı. Dəfələr Əsmərli rayonu icra hakimiyyətin başçısı və müavinlərinin yerli nümayəndəsinin qəbulunda olmağıma baxmayaraq heç bir nəticəsi olmayıb. Hökumətin az təminatlı ailələrin maddi rifahı artırmaq üçün müxtəlif layihələrlə, ödənişli əsaslarla ictimai işlərə vətəndaşların işə qəbulu, özünə məşğulluğun dövlət yardımı və s. həyata keçirilir. Lakin bu tədbirlərdə yerli icra nümayəndəliyin göstərişi ilə həyata keçirilir. Əlaqədar təşkilatlardan xahiş edirəm ki, bu işdə mənə köməklik göstərəsiniz.